Abş-ı prezidenti Donald Tramp Suriyadakı hərbi əməliyyatlarla əlaqədar olaraq Türkiyəyə qarşı sanksiyalar barədə fərman imzalayıb. Bu barədə Abş-ın dövlət katibi Michael Pompeo bazar ertəsi yaydığı bəyanatda bildirib. Onun sözlərinə görə bu addım Türkiyənin Suriyanın şimal-şərqindəki hücumlarını dayandırmaq və atəşkəsə məcbur etmək üçün atılır. Qeyd edir ki, Türkiyə oktyobrun 9-undan etibarən Suriyanın şimalında Barış Buna Əməliyyatlarına başlayıb. Son məlumatlara görə əməliyyatlar zamanı 500-dən çox silahlı zərərsizləşdirilib.